Hesiod, Leonardo Aretini, Flavio Biodo, Caspar Hedio ve diğer dünyaca meşhur tarihçiler, alimler ve yazıcıların 16. əsrə aid olan 10 nadir ve kıymetli kitabı Azerbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasında aşkar olunub. Biz yalnız onların illərini inventar kitabı ilə birlikdə, yəni baxaraq, yəni illəri müəyyən etdik, oxuduq və internetdə axtarışlar nəticəsində müəyyənləşdirdik ki, yəni hansı illərdən ibarətdir və əsasən mövzuları tarixi mövzuda və digər mövzularda olduğunu müəyyənləşdirdik. Lakin tam olaraq mövzu nədən ibarətdir, dil olaraq bilmədiyimiz üçün və mütəxəssis olmadığı üçün biraz bu sarıda yəni biz çətinlik çəkdik və buna görə də tam mütəxəssislərə ehtiyac duyduq. Aşkar edilən kitablar əsasən qədim latın dilində yazılıb, hüquq, iqtisadiyyat, cinayət məcəlləsi, tarix, uşaq tərbiyəsi və dini mövzuları əhatə edir. Ekspertlərin ilkin rəyinə görə kitablar çox nadir və qiymətli olmaqla yanaşı, bəşəri mədəniyyət üçün böyük əhəmiyyət kəsb edir. Təbii ki, daha geniş şəkildə ekspertiziyada müraciət eləmək, mütəxəssislərə də müraciət eləmək fikrimiz var. Elə bu yüzdən də yəni biz bunun üzərində çox böyük bir iş aparırıq və həmçinin düşünürük ki, bir neçə ay sonra biz bu təqdimatı keçirərkən hətta səfirlərdən belə dəvət edək, çox geniş şəkildə yəni bu təqdimatı mediaya, yəni ictimaiyyətə təqdim edək. İndi kitabxanada bu əsərlərin rəqəmsallaşdırılması ilə məşğul olurlar. Bu nadir əsərləri həm geniş auditoriyaya təqdim etməyə, həm də xarici mütəxəssislərlə elektron fikir mübadiləsi aparmağa imkan verəcək. Azərbaycan Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasının nadir kitab fonunda saxlanılan ən qədimi kitab 1508-ci ilə aiddir. Bu kitab İtaliyalı alim, filosof və tarixçi Leonardo Bruno Aretini tərəfindən yazılıb. Burada Aristotelin iqtisadiyyat haqda fikirlər öz əksini tapıb və deyilənə görə bu kitablar Azərbaycana 2-ci Dünya Müharibəsindən sonra gəlib çatıb. Elmar Məlikov, Əli Surxayoğlu, CBC.